Dünyada şüşə körpülərin əsasını Çinlilər qoyub. Amma ideya diqqət çəkən, üstəlik keçilməz uzaq yolları yaxınlaşdıran və zamanla turizmin inkişafı üçün cəlb edici göründüyünə görə onun oxşarlarını bir çox inkişaf etmiş ölkələrdə inşa etməyə başlayıblar. Hazırda möcüzə kimi görünəcək, bəzisi keçid, bəzisi elə körpülər adlanan bu tikililər əsasən hardadılar? Gəlin onlardan 8-i barədə bilgilərlə tanış olaq. Boşluğa bir addım kimi xarakterizə edilən Eyyuyi-Duyumidi keçidi Fransanın Şamoni şəhərində yerləşir. 2013-cü ilin dekabr ayında istifadəyə verilib. Dəniz səviyyəsindən 3842 metr hündürlüyüdə yerləşən bu 12 mm-lik qalınlığındakı 3 laylı şüşə qutu Avropada ən yüksək turistik məkandır. Bura həmçinin buz caynağından istifadə etmədən moblama dırmaşmaq üçün ən yaxın ərazidir. Şüşə qutu ilə Bostons buzlağını təpədən görə bilirsən. Burada çəkilən xatirə şəklində insanın sanki havada süzürmüş kimi bir görüntüsü yaranır. Zhangjiajie şüşə körpüsü isə Çinin Hunan əyalətində eyni adlı şəhərdə inşa olunub. Hal-hazırda dünyanın ən uzun şüşə körpüsüdür. 2016-cı ilin avqustundan istifadə olunan bu körpü 430 metr uzunluğunda qorxulu keçidi olan yamyaşıl dağ vadisindən 300 metr yüksəlikdə yerləşir. Onun təhlükəsizliyini şüşə lövhələrdən birini gürz vasitəsilə əzdikdən sonra maşını üzərindən keçirməklə yoxlayıblar. Şüşə çıxıntı adlanan Glacier keçidi Kanadanın Casper Milli Parkındadır. U hərfi formasında salınan bu keçid qayalardan 100 fut məsafə kənara çıxır və öz ziyarətçilərinə onun ən uc nöqtəsində düz 1000 futluq məsafəni yuxarıdan aşağı seyr etmə imkanı yaradır. Əgər buranı ziyarət etsəz, Kanada qayalı dağlarının heyrətamiz mənzərələrini izləyə bilərsiniz. Sıldırım qayalara bitişik keçid Tianmen dağı da elə Çinin Hunan əyalətindəki Zhangjiajie şəhərindədir. Dəniz səviyyəsindən 1,4 metr hündürlüyüdə yerləşən dik qayalara yapışmış bu heyran edici keçid, 100 metr uzunluğundakı qıvrılan əjdaha qayası da daxil olmaqla 3 möhtəşəm şüşə təbəqədən ibarətdir. Bu keçid Zhangjiajie şüşə körpüsündən sadəcə 85 km məsafə aralıda yerləşir. Cəsur insanların körpüsü adlanan Dachstein Skywalk Avstriyanın Salzburg şəhərindədir. Havada asılı qalan bu möcüzələr diyarı Alp dağlarında 2700 metr yüksəlikdə yerləşir və dayaq rolunu oynayan şüşə körpüdən ibarətdir. 14 pilləli körpü Dachstein buzlağının üzərindən həyəcan verici mənzərələrə baxmaq imkanı yaradır. Hong Kong'un Lantau adasındakı Ngong Ping 360 şüşə kabelini kanatı nəhəng Tiantan Budda heykəlinə 5,7 kilometrli səyahətdə limanlar və meşəlik dağlar üzərindən keçərək insana adrenalin yaşadır. Uçurum üzərində şüşə lövhə sayılan qayanın içərisindəki tikilidə Sonsuzluq Otağı Amerika Birləşmiş Ştatlarının Wisconsin ştatında yerləşir. Sonsuzluq Otağı qayada tikili adlı qəribə kompleksdən 66 metr çıxıntıda yerləşir. 1940-cı illərdə Alex Jordan tərəfindən dizayn olunan bu tikili 3264 pəncərəyə malikdir. Onun 47 metr aşağıdakı vadiyə baxan şüşə lövhəsi 100 metrlik beton örtü ilə tənzimlənib. Nəhayət, yenə də Çində Huahan Giao şüşə asma körpüsü. Körpü 2015-ci ilin sentyabr ayında Hunan əyalətindəki Shiniushai Milli Parkında tikilib. Vadidən təxminən 180 metr hündürlüyüdə yerləşir. 300 metr uzunluğa malikdir. İlk orijinalı taxtadan hazırlanmış körpünün materialı sonradan 24 mm-lik qalınlığında şüşə elementlərlə əvəzlənib. Körpü eyni vaxtda üzərində 800 nəfər turisti saxlamaq iqtidarındadır.